اجمعين. وصلى الله على سيدنا ونبينا وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه. 27-ci xutbənin 3-cü hissəsində ki, xutbə əvvəlində bəhsimiz belə oldu ki, Müaviyənin ordusu gəlib bəzi şəhərləri işğal edir və insanlara əziyyət edir. Hətta keçən dəfə ərz elədik ki, bir məsihi və bir müsəlman qadının zinət əşyalarının əlindən, qulağından çəkib çıxardır. Və Əli əleyhissalamın hakimiyyəti altında olanlar da buna heç bir reaksiya vermirlər, laqeyd qalırlar və Əli əleyhissalam onları danlayır, hətta buyurur ki, bu xəbərdən insanın ürəyinin partlamağına da belə yeri var ki, bir nəfər qəm-qüssədən bu hadisəni eşidində ölsə daha yaxşıdır və demək olar ki, məlamət olunmaz. Bu üçüncü hissədə də Həzrət buyurur ki, Fəya əcəbən, əcəbən vəllahi yumitul qəlbə və yüclübul həmmə min ictimai ha ula ilqom ələ batilihim. Çox təəccüblüdür və həddindən artıq təəccüblüdür. And olsun Allaha, bu qomun və bu cəmatın, bu zalimların ətrafına yığışmağı və onların ətrafına toplanıb, bu cürə bir işləri görməyi insanların qəlbini öldürəcək, insanları hidayətdən uzaqlaşdıracaq və insanları məhvə çəkəcək. Bu, insanların bu bəlaya düşməyinin birinci səbəbi ibarətdir. O, zalimların başına bu qədər böyük insan cəmiyyətinin toplanması. İkinci səbəbi isə və təfərruqikum ən həqqikum və bu insanların qəlbinin ölməsinə və yer üzündə fəsadın yaranmasına, yayılmasına səbəb olan işlərdən də biri sizin həqqin ətrafından çəkinməyinizdir və həqqin ətrafından ayrılmağınızdır. Demək, siz və kimsə bəhanə eləyə bilməz ki, Müaviyənin ətrafına insanların çoxal toplanması və yığışması və onların dəstəsinin böyüklüyü səbəb oldu insanların qəlbləri ölsün, hidayətdən uzaqlaşsınlar və insanlar zəlalətə düşsünlər. Burada əgər iki dənə pay varsa, o payın biri sizindir, biri də onlarındır. Nə qədər bu fəsadın yayılmağında Müaviyənin başında olan dəstənin çoxluğu rol oynayırsa, o qədər də sizin həqqdən kənar qalmağınız və həqqi müdafiə eləməməyiniz həmin rolu oynayır. Bəs əgər bu işə görə dünya və axirətdə kimlərsə cavab verəcəksə, siz də həmin kimlərdənsiz və siz də həmin cavab verilənlərdən və əzab olunanlardan və mücazat olunanlardansınız. Fəqubhən ləkum və tərhən ar olsun sizə və qəm-qüssə sizə əhatə eləsin, rüsvay olasınız, hinə sirtum qərəzən yorma, o zamandan ki, siz ox hədəflərinə çevrildiniz. Ki, əvvəldə də keçən bəxşdə də işarə eləmişdir ki, siz yəni, sakit qaldınız, bir növ sinözü və kürəyüzü düşmənin oxuna nişan və hədəf qərar verdiniz, nəinki sipər qərar verdiniz, qalxan qərar verdiniz və məzlumları haqqı müdafiə eləməkdən ötəri sinözü oxların qabağına verdiniz. Xeyr, siz əlinizdə olan imkanatınızı atdınız yerə, özünüzü gətirdiniz, oxlar qarşısında, güllələr qarşısında qərar verdiniz, ta düşmən də sizin eynəsin, öldürsün. Adi istilahla desək, bu məzlumiyyətin, zalimliğinin əsası sizin özünüzdə oldu. Ona görə Həzrət buyurur ki, Fəqubhən ləkum, yuğaru əleykum və la tuğirunə və tuğzavunə və la təğzunə. Sizə hücum eləyirlər, siz cavab vermirsiniz, siz hücum eləmirsiniz. Sizlə müharibə eləyirlər, siz amma oturmuşsunuz. Müharibəyə, hətta özü müdafiəyə belə ki, yəni insanın əqlən və şərən özünü müdafiə eləməsi vacibdir, heç bir hökmə də ehtiyacı yoxdur, siz onu da eləmirsiniz. Və yoxsa Allahu və tərzavuna,
Siz bir vəziyyətə gəlmişsiniz, gözünüzün qabağında fitnə fəsad aləmi tutur gedir. Allaha günah olunur, Allahın əmrlərindən çıxılır, Allahın qanunları tapdalanır və tərzavnə. Siz də neynirsiniz? Razı qalmışsınız bundan və oturub bu işlərlə razılaşırsınız. Fəizə əmərtukum bis seyri iləyhim fi əyyamil hər qultum. Həzrət burada nəhayət dərəcədə şikayət eləyir və öz məzlumiyyətin göstərir və demək olar ki, bu insanların həddindən artıq ifrata və vardıqlarını bildirir ki, bir yerə gəldi çıxdınız ki, mən isti havalarda, yay günlərində sizi cihada çağıranda dediniz ki, hazihi həmmarətul qeys, bu yandırıcı odun və istinin günəşin qabağında əhmilna, möhlət verginən bizə yusəbbəxu ənnəl hər, ta hava biraz sərinləşsin, bu istinin hərarəti, bu istinin dərəcəsi biraz azalsın. Və izə əmərtukum bis seyri iləyhim fişşita və mən gəldim, gözlədim, istilər keçdi, qış vaxtında ki, sizi dəvət elədim, gəlin gedək müharibəyə və bu yer üzündə fəsad eləyənlərə qarşı cihad eləyək, dediniz ki, hazihi səbbarətul qurr, bu şiddətli soyuqda nə müharibə, şiddətli havada, qışda və bu çətin qış günlərində hansı cihaddan söz gedə bilər? Bu sözü dediniz mənə. Əhmilna yənsəlix ənnəl bərdu. İcazə ver, qoy havalar biraz istiləşsin, bu soyuqlar aradan geçsin. Kullu haza firarən minəl hərri vəl qur. Fəyzəvim, bu hamısı bu işlər ki, istər istidən qaçmaq olsun, istər soyuqdan qaçmaq olsun, bu işlər hamısı sizdən baş verdi. İstidə də çəkindiniz cihad eləməkdən, soyuqda da çəkindiniz cihad eləməkdən. Amma sizin bu cihaddan çəkinməyiniz, istər isti havada olsun, istər soyuq havada olsun, and olsun Allaha ki, bu ki siz istidən və soyuqda cihad eləməkdən qaçırsınız, fəəntum vəllahi minəs-seyfi əfər. Siz düşmən qılınclarının qabağında daha bərk qaçacaqsınız, daha sürətlə qaçacaqsınız. Əgər bir günlər siz istidən qorxub cihad eləmirsinizsə, sabah soyuqdan qorxduq cihad eləmədirsə, elə əsl həqiqətdə siz nə istidən qorxmursunuz, nə soyuqdan qorxmursunuz. Sizin kimi insanlar, bir vaxt dünyaya əsas salmış insanlar bu fitnə fəsad təbliğatının müqabilində imanları süsləşdi, qəlbləriz qaraldı, qəlbləriz öldü və nəticədə də gəldiniz, siz əsl həqiqətdə düşmən qılıncından və düşmən zərbəsinin qarşısından qaçan oldunuz və həqiqətdə siz bənzəyirsiniz o fərarilərə ki, müharibə meydanından, düşmənin qılıncının qabağından düşməni meydanda azad qoyur, sərbəst qoyur, qaçır. Necə? Fərarinin əhfi, güzəşdi, bağışlanmağı yoxdur. Siz elə-elə fikirləşməyin ki, fərari döyüş meydanından qaçana deyirlər. Fərq eləməz, istər bir nəfər döyüş meydanına qaçsın, döyüş meydanından qaçsın, istərsə də evində oturub bəhanə eləyib döyüşə getməsin. Hər ikisi fəraridir və heç birinin bağışlanmağı yoxdur. Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin.